Bu pərisi buludların üzərində uzanıb, qanadlarını çırparaq ulduzların müxtəlif perspektivlərdən sərüşməsini izləyir. Bir tərəfdən də digər pərilərin də gəlməsini gözləyirdi. Onun olduğu sivilizasiya kubizm adlanırdı. Və bu sivilizasiyanın insanları eyni anda müxtəlif perspektivlərdən görünə bilər, özlərində çoxlu həndəsi fiqurlar birləşdirirdilər. Onların dünyaya baxış bucaqları isə tam fərqli idi. Bizim eyni anda görə bilmədiklərimizi görürdülər. Su pərisinin gəldiyi sivilizasiya isə pointilizm adlanırdı. Onların ömürləri, onları varədən son nöqtə silinəndə bitirdi. Əgər yaradıcısı insaflı idisə, ömürləri də çox olardı bu insanların. Bəlkə də kimə görəsə əksinə. Su pərisi artıq işə qoyulmuş, od pərisi ilə ruhlarını birləşdirməyə başlamışdılar. Torpaq pərisi Şahmiran idi. Bədəninin yar sılandan idi. Amma sammayın ki, ilan təhlükəlidir, zəhərdir. Yox, ilan elmin, biləyin, tibbin simvolu, xəstəliklərin dərmanı da ondadır. Yenidən doğuşdan onların mənası. Axı bu sivilizasiyada xəstəliklərə də yer yox idi. Dünya insanlarının əlindən qaçağan Şahmiran Yeni sivilizasiyada özlənləri olan bağında rahat yaşayacaqdı. Od pərisi ən az məsuliyyətə sahib pəri idi. Niyə? Çünki yeni yaranan sivilizasiyada cəhənnəm deyən anlayış olmayacaqdı. Onlar kubizmin atası Picasso-ya Guernica'nı bir daha yaratmağa şərait yaratmayacaqlardı. Məs yeni sivilizasiyanın yaradılmasının əsas səbəbi də bu idi burun e kanun məşhur olmadığı müharibəsiz bir dünya